Quvarayın İcra Hakimiyyətinin başçısı Ziyəddin Əliyev aşağı Tüləkəran kəndində vətəndaşları növbəti səyyar qəbulunu keçirib. 3 aydır artıq cənab prezidentin göstərişinə əsasən səyyar yerlərdə səyyar görüşlər, istər yerli icra hakimiyyətləri başçılarından görüşlər və istərsə də mərkəzi icra hakimiyyətinin rəhbərləri, yəni bizim cənab nazirlərlə yerlərdə görüşlər təşkil olunur bizim rayonda da o cümlədən. Qəbulda Quba rayon polis şöbəsinin rəis müavini, Ağsaqqallar şurasının sədri, rayonun bütün adiyyatı idarə, müəssisə və təşkilatların rəhbərləri iştirak edib. Bizim özəl üç kəndində vəziyyət biraz yaxşı deyil, gəldim. Nə barədə? İşin barədə, həm də ki, su barədə. Biz orada şey qoyduq da, motor qoyduq, düzdürmə, nasoslar qoyduq. İndi hal-hazırda onlar o güzel malik deyirlər. Ona görə bunu yarım saat edirlər. Onlar gələndən sonra dəyişdi. Bəs o günü şey, Cəmo deyirdi ki, şey, motor gəlir bu yaxınlar. Nə vaxt gəlir? O qoyulub bir dəfə, yandı çəzənlər. Çəzənlər gəldi, abrata pavla, Azərbaycan özünün gəlir səhvi var. İndi nə vaxt gələcək? Bu 2-3 üstünü gəlməli. Səyyar qəbul zamanı vətəndaşlar tərəfindən qaldırılan məsələlərin həlli məqsədi ilə rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev tərəfindən aidiyyatı şəxslərə yerindəcə lazımi tapşırıqlar verilib. Vilayət Əkbər Çingiz Qədim Elçin Əsəd, Yenilik Gündəlik bilgi paylaşımı üçün.